Salam dostlar, necəsiz? İnşallah yaxşısız, siz biz də yaxşıyıq. Benim de salamlaşı da bilmirəm. Diktafonla yazanı deyirəm, nəsə gözümə danışıram. Öncədən, çünki unutmuşam, demişəm, bəlkə salamlaşmışam deməli ki, salamlaşmamışam. И как его там цветы, это на кладбище не умирают. Пластмассы не бывает, потому что. Да. А какие пластмассы? Ну, просто такие тоже пластмассы бывают. Мама, это не какао, а шоколадка. Шоколадная какао. Это не какао, это кофе. С молоком. И с кайвером. Да? Помогите, пожалуйста. Sen de papa diyerdin de götürerdin. Ayağın özünden ağırdır kız aga. Dişe bak ha. Deyirsən qaranlıq görsən ama. Oturmuşam pəncərənin qabağında. Düzü biraz ağ yerler var həyətlerde. Biraz qar qalıbdır. Ama neçə gündür bir yağış da belə payızda necə yağış yağar, helə yağış yağar. Bütün qarı da belə vurdu, əritdi, suyla qatdı, qarışdırdı, apardı. Bir balaca o təmizlənib çomalanan qar var, bir balaca qalıb buza dönüb, o da yapışıb yerə kənarada. Hər yer quruyub, yani demək istəyirəm. Gözəl bir yaz havası var, neyəsə mən eləyəcək, bəlkə eşə çıxıb o marul nəsə istəyirəməmişəm soyuğu. Pəncərədən qabağında oturmuşam, mənə eləcək ki, belə yaz, mart ayı, bayram havası belə mənə xatırladır. Sən bir də süb oturmuşam, biraz ət qoymuşam qaynasın, balaca-balaca doğradım. Diyetik yemək, diyetik yemək, qışda diyetik yemək, heç nə fikirləşsən, tapırsan, neyləyəsən, nə mədə fikirləşdim ki, qreçik eləyim, belə ətdi, bəlkə ayrı eləyərəm, üstünə qoyarıq, ya qatarım içinə, bilmirəm hələ. Onu pişirəndə yenə fikirləşərəm bir şey, amma bəlkə ayrı qoyaram, uşaqlara belə xoş gələr, içində qatıb qarışılanda yeməzlər. Yeməyimi pişirirəm, ət düzdə hələ pişməyibdir, amma mən başladım yeməyimi. Bu marazenikə qoydum, bibardan, pomidordan çıxartdım. Bunun içində, səhv eləmirəmsə, yəni balqarısı kimi bibar da var, acı bibar da var, balqarı bibar da var, pomidor da var. Yani üçü bir yerdən. Düzdü.
Düzdür, soğan biraz artıq qızardı. Ama yani əti falan qızartmadım da biraz elə. Göy öz ələmində. Yedik pişirmişim. Pürt dəmə. Elə qreçkan da atacağım içində, içində pişsin. Bir yerdə. Mən də hazırlaşdım. İndi uşaq yemək də hazırlayım. Uşaqla Orxan gətirir. Və gedirik hara? Nalogviya. Nəhayət ki, Nalogviya gedib maraqlanmağa gedəcək də yana. Görək nə deyirlər, nə qoyurlar. Sizlə də bölüşəcəm. Çünki çox gözləyirsiniz. Hə, belə. İndi uşaqlar gəlsin. Yesinlər. Mən də uşaq hazırlaşdım dedim. Onlar gələn kimi biz də çıxaq evdən. Magazinə dikirməliyəm, ayağın qocuğun baxım, bəlkə istirəm ayağına fen alam, o günləri yandı feni, xarab oldu. Balaca fendi əslində özünü aparmağı gətirmək üçün yaxşıdır, yəni balacasını almağım deməyim odur ki. Bir tərəfdən də fikirləşəm, evdə özümün ki, köhnəmi verəm ayağına, özümə alam normalisini, nəsə belə bir şeyə fikirləşəm. Amma baxacağım, normalləri də baxı olur. Ayana məsələn aldıqlarımız elə belə büküləndə düzdür, pis deyirdilər. 3 il işlətdilər də yəni. Aysel biraz bir müddət işlədib, ondan sonra ayan. Evdə olanda deyirdim, hava yaz havasıdır, nədir? Sözümü geri çəkirəm. Uca qış havasıdır. Qar başlayıb. Hə, biz Nalogviya yox, məsləhət xanaya gəlmişik. Yəni, nə bilim axı, buğaltır kimi kimidir, yəqin ki, məsləhət almağa, öyrənməyə. Maraqlandıq və çıxdıq. Mən deyirdim, bəlkə Samazanita bizdə yoxdur. Deməncə, bütün uca hər yerdə, bizim də şəhərdə var. Yəni ki, mən baxdığım video biraz köhnə videoymuş. Bizim şəhərdə olmayan vaxtından baxmışam. Nəysə, qız dedi ki, bəli, verməlisən başın qulağın dinc olmağı üçün, yəni heç bir mənə xeyri yoxdur, onu da deyim, bizə heç bir xeyri olmayacaq, əgər ipi açmırıqsa. Bəlkə gələcəkdə nəsə çox qazancım olar, ipini açmaq məntiqli olur, çünki qız mənə ən problemsiz dedi, Samazanitədir, 4%-lik, özün-öz qazancı ora yazırsan, onun 4%-ini nalog çıxır. Vəsə, heç bir şey yəni mənə xeyri yoxdur da, pensiyonu da yəni o uçota durmursan, pensiyaya çıxmırsan, başa düşdüz də nə? Yəni, verəcəm, belə, yenə dediyim kimi, lap çox gəlir yoxdursa, yəni istəsə verməyə də bilərik, bəlkə də onun şey olmaz, problemi olmaz. Onu da mən toç deyə bilmərəm, amma mən öz adıma mənə rahatsızlıq, məndə sonra problem olmasın deyə, Orxan işində problem olmasın deyə gedəcəm və bankda da dedi, Lüboy bankda deyir Samazanitaya aça bilirlər telefonda ya, və yaxud da şeyə girə bilirsən. Nalogviyada lichni kabinet açırsan orada özün. Yəni mənə yaxşısı ki, banka girəcəm, bankda orada mənə kömək eləsinlər, Samazanitaya açım özümə. Başım, qulağım dinç, ha vaxt nə qazansam, şotuma nə qədər pul gəlsə, o qədər faizini, məsəl üçün, verirəm. Başım, qulağım dinç olar. Yəni, tak şuda, məndən xəbər gözləyənlər, mən verəcəm. Getdim, konsultasiya elədim, yəni, Nalogviyada yox. Hansı ki, belə işlərlə məşğul olurlar, məsləhət verirlər, sənin işini görürlər, sənət düzəldirlər. Ora gəldik, orada məsləhətləşdik, o dedi ki, belə-belə. Amma ipini demədi, dedi, ən, yəni bu işlərlə məşğul olanlar, bizim işə biraz yenə avara kimi baxdı, dedi, belə işlərlə məşğul olanlar, nə biləm, şey verirlər, Samazanitadan verirlər, nalog. Gəldim mağazinə, fenlərə baxmağa. Gəldim.
Gedik görək harada var fen. Mən ucuzlu bir şey istəyirəm. Belə baxın, heç ucuzlusu yoxdur. Belə baxın. 500-ə 300-ə 400-ə görürsən bunlar neçə günlükdür? Çünki balaca yaxşıdır. Ya özümə alım, ayana köhnəni verim. Karusel mağazində mən aldığım bankaların düzdə onlardan deyil, biraz fərqlidir. Qapaqları belə saxsı materialdan da şüşədir, yəni plasmas deyil. Beləsi də var. Beləsi də. Və bu qaydada da var. Amma mənim öz aldıqlarım kimisi yoxdur. O elə bir ki, yolun azıb gəlib düşmüşdü bizim mağazinə. Onda 5 dənə idi, onu da mən aldım. Bizi heç yerdə yoxdur. Mağazindən gəldik. Yağ almışam. Əritməyə yağım tutarmışdı. Yəni karuseldən girdim. Skit qaydı. Buna 250-yə idi. 259 idi deyəsən. Hə. 2 dənə qalmışdı. Bir də belə bir yağ gördüm. Bu da, bunun da qiyməti yenə. Yəni bu 450 qramlığı 279-a gəlmişdi bura. Aldım da, düzdür. Bunu da elə bildim ki 259-dur. Düzdür aldım, amma 279 uymur. Bundan çox almışam, 4 dənə almışam əksinə. Bir dənə bayrona kalbası aldım uşaqlara. Yəni əsas şeydə yenə, saçlarım yenə elektriklənir. Əsas yağda yenə. Və kuruz. Və fen. Aldım, Genesis-dən aldım feni. Ucuzlu firmaların içindən, yəni bahalısını aldım. 500-ə var idi, göstərdim deyəsən. 500-ə, 300-ə. Haradasa 500 neçəlik o qırmızı var idi. Onu dedim. Yəni, baxın, dedi ki, sılamıdır, zəifdir. Dedi, onların içi də güclü budur. Dedim, ikisini də ver, yəni bunu da, qırmızını da, ikisini də taxdı. Baxdım ki, həqiqətən də, daşı bunun birinci xodu, yəni zəif xodu belə onun pon xodunun güclü isti verir. Yəni, bu çox, 1400-dür şey oldu. Çox da yaxşı belə qaynar verir, tez qurular da, yəni saçını. Balacalığı da udovnudur, özü boyda dingilidir. Ağırlıq eləməz sumkasına. Belə, inşallah tez qırılmaz. Amma nəsə belə düzü 1200 rubl aldım, ha, onu da deyim qiymətini. 1200 aldım, yəni çox da belə keyfiyyətsiz şey oxşamır da. Çünki var bundan da böyük fenlər 1000 neçəyə, yəni 1000-ə, 1200-ə, 1300-ə. Yəni bu 1200-ə, balaca fen olaraq 1200-ə yaxşıdır. Baxa, bu abu bəçə eləyək. Özün kimi dəngilidir. Dövdə bunu alırsın, açma. Aya, bu önlərdə sənə bir dənə xatirə xala var. O xaşı eləyib sənə. Dövdə kaka etləyəm mi? Hə, aya. Xaç eləyim sənə. Bir dənə də xatirə xala nəvəzində. Вот, ся, ся. Tax. Mama, dövdə o da. Aba, nə görə bu knopçika? O, soyuq eləməkdə yanadır. Gələyəsin. Yağımı əritdim. Dağ elədim, qutardım. Amma bilsiniz nə yadıma düşdü? Mən əridəndə mənə bir dənə məsləhət vermişdiniz ki, əridim, qoyum donsun, altın suyunu boşaldım. Belə də, asan variant. O həm unutdum, həm bir tərəfdən də məndə bir xəsiyyət var. Həbsənəm çatmaz onu qoyub donduram. Bir də bunun ayranı olur. Hə, onu belə baxanda, yəqin ki, onun süzdüyümüz suyu da götürüb nəsə bir şey pişirə bilərik. Bunun indi tortasını istəyirəm, yenə tortalı çörək pişirəm. Qalın. Yağımı boşaltdım. Evdə bir balaca süd var idi, bayaqları yadımdan çıxdı, süd almadım. Məktəb sağ olsun. Məktəbin verdiyi ayağın südü qalır.
Bitmeyib onu böyle işlerim. Bir gözü yarı böyle xəmri yoğuracağım. Droşğun. Bir yumurtanın hamısını, bir yumurtanın da tək ağını, sarısını üstünə vuracağım. Qatığım biraz su hissəsindən tökdüm. Dört kaşık. Nerede sıxar? Üstte sıxar kaşığı. Pes oxdurdum. Bu qazan içində yoğurmağımın səbəbi də çünki hər tərəfi nə qədər olmaya yağdır, tortadır. Xəmir içində yoğururam ki, bütün hamısı xəmir özünə götürsün. Gəlməmiş atıb pişdin. Elə də çox mayalandırmadım yenə. Dediyim kimi mən bunu çox mayalandırıb boku kimi eləməyi xoşlamıram. Yenə dediyim kimi çox adam bəlkə də ilk dəfə izləyir. Deyirin də harda dedin. Pusu neçə dəfə pişirmişəm, pişirmişəm. Həmişə təkrarlayıram bu sözü ona görə. Yəni. Pişdi və çıxdı. Qalxmağa qoymasam da yenə də görürsüz pışını qalxıbdır, tufofqanı özü qaldırım. Belə qaynar dedi. Uşaqlar basenini gəlib, Ayan hamama oca girdi, çıxdı duşa. Aysel hamama yiyir, sonra girəcək. Gördüyünüz gibi qalını nətə pişirmişəm. Pendir yox idi. Orxana demişdim pendir alsın. Pendir aldı cəhddi. Onu yeyirlər. Düz Ayşel pişirdiyim qreçka. Pişirdiyim qreçkadan yedi Ayşel. Üstündən onu yeyir. Amma Ayan yemir. Ayan tək pendir yeyir demək olar. Aha, aldı Ayan deyirsən qalın. Mən də həmişəki kimi klasik axşam Orxana çay aparanda mən bağlayıram vlogumu və burada da yenə bağlayım. İnşallah sevərək bəyənir izlədiyiniz bir vlog olar. Sağ olun, hələ səhər görüşərik inşallah. Mürəbbə yığmayın. Gül mürəbbəsi də biraz pes oxuyubdu. Üzündən götürürüm, səhər qaynadacaq. Gül mürəbbəsi biraz qalandır, belə qətdir, xarrayır. Xarrayır da divi. Üzündən götdüm. Səhər qaynatacağım. Nəsə, bugün bu qədər, bugün qaynatmıram. Sağ olun.